Hər vaxtınız xeyir. Biz Qarabağda müharibədə qələbə qazandıq və təbii ki, bunun ardınca istər siyasi, istərsə də informasiya müstəvisində müharibəmiz hələ də davam edir. Və nəzərə almaq lazım ki, məhz bu müstəvilərdə düşmən əlindən gələn eləyir ki, qazandığımız qələbə hər tərəfli batırılsın. İstər öz cəmiyyətimizdə, söhbət Azərbaycandan gedir, istərsə də Avropada, dünyada. Belə olan halda, müəyyən informasiyaların yayılması ilə bağlı məqam ortaya çıxır. Və hətta bilmədən belə hər kimsə sosial platformalarda hansısa bir xəbəri yayırsa, bundan dərhal düşmən istifadə edə bilər. Sübutlar həddən artıq çoxdur. Elementar baxa bilərsiniz, əgər bizim ordu ilə, silahlı qüvvələrlə hansısa bir xəbər bizim sosial şəbəkələrdə yayılırsa, dərhal ermənilərin Telegram kanallarına baxın. Üstündən çox az vaxt keçəndən sonra elə həmin düşmən Telegram kanallarında bu məlumatı və üstə gəl bu məlumatın erməni sayağı şərhi ilə bağlı bir yerdə oxuya bilərsiniz. Ona görə də çox ehtiyatlı olmaq lazımdır və bu istiqamətdə artıq tədbirlər uzun müddət ki görülür və istisna olunmur ki, bundan sonraki tədbirlər də daha da sərtləşə bilər. Bu istiqamətdə danışma niyyətimiz var. Mətbuat Şurasının İdarə Heyətinin üzvü, əməkdar jurnalist Elçin Mirzəbəyli, Yalın TV-də qonağımızdır. Elçin mənim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir, İdarə müəllim. Ciddi məqam idi və məhz bununla da bağlı, eləcə də Mətbuat Şurasında da böyük bir toplantı keçirildi və aydındır ki, müzakirələr gedir. Və mən bir tərəfdən, bəli, hamımız çox gözəl başa düşürük ki, mətbuat demokratiyadır. Amma eyni zamanda demokrasiyanın özünün də qadağaları var və ələ xüsusda qalibiyyəti əldə etmiş cəmiyyətin vura biləcək hansısa bir məlumatları paylaşmaq və bundan bilərəkdən ya bilməyərəkdən, bizim bilərəkdən ya bilməyərəkdən paylaşmağımız və bundan məqsəd yönlü şəkildə düşmənlərimizin istifadə eləməsi. Əllərinə sanki poker oyununda əla bir cüt kart veririk. Tamamilə haqlısınız. Səvvələ qeyd edeyim ki, Qar müəllim, söz, ifadə və fikir azadlığı fundamental insan haqlarından hesab olunur və Azərbaycan Konstitusiyası da buna təminat verir. Eyni zamanda Azərbaycanın qoşulduğu beynəlxalq konvensiyalar da buna təminat verir. Amma bununla yanaşı, Azərbaycan Konstitusiyasında da, sözü gedən konvensiyalarda da söz və fikir azadlığından, ifadə azadlığından su istifadə hallarına qarşı atılacaq adımların da müəyyən sərhədləri müəyyənləşdirib. Yəni, insanların hüququ olduğu kimi vəzifələri də var və bu vəzifə həm də məsuliyyət yaradır insanların qarşısında. Bu aspektdən də hər bir vətəndaşın davranışı faktiki olaraq cəmiyyətin maraqlarına, ictimai maraqlara hər hansı bir formada zərbə vurmalı deyil. Yəni, aydın olan hər kəs üçün bəlli olan bir fəlsəfi bir yanaşma tərzi var. Bir azadlığın sərhəddi, digər azadlığın sərhəddinə qədərdir. Bu aspektdən də əgər sənin atdığın addımlar, sənin söz və fikir azadlığı hesab elədiyin məsələlər digər insanların azadlıqlarını pozursa, onların həyatlarına təhlükə yaradırsa və yaxud toplumun, cəmiyyətin, dövlətin nəticə etibarıqla maraqlarını zərbə altına atırsa, o zaman şübhəsiz ki, bu azadlıqlar məhdudlaşdırılmalıdır və qanunvericilikdə də bununla bağlı kifayət qədər məqamlar nəzərdə tutulur. Biz paradoksal bir məsələ yaranıb, yanaşma tərzi yaranıb. Biz real həyatda bütün qanunlara və hüquqi belə deyək, çərçivələrə əməl eləyir. Tak ki, hansı bir vətəndaşın hansısa bir ərazidə 3, 5, 10, 100 adamın olduğu ərazidə ictimai əsayişi pozulması, çığırması və yaxud üzr istəyirəm, təhqiramiz fikirlər səsləndirilməsi onun üçün məsuliyyət yaradır və dərhal reaksiya verir. O bax, o zaman bu sözlə ifadə azadlığının pozulması hesab olunmur. Amma sosial şəbəkələrdə eyni davranışlar ortaya qoyulanda və yaxud da media segmentində o davranışlar nadir hallarda olsa ortaya qoyulanda ona münasibətdə bu fikir və söz azadlığının pozulması kimi qiymətləndirilir. Təbii ki, buna cəhd göstərilir. Bu aspektdən də əslində hüquqi bir nihilizm yaranır və qeyri-bərabərlik yaranır. Sən bir tərəfdən hüquqi məsuliyyətə cəlb olmursan, digər tərəfdən tamamilə istədiyini edə bilərsən, cəmiyyətə yalan məlumatlar verə bilərsən, onun maraqlarını təhlükə altına ata bilərsən. Bu baxımdan da bütün müstəvilərdə fərqi olmayaraq hüquqi prosedurların, qaydaların, normaların tətbiq olunması vacib şərtlərdən biridir. Bəşəriyyət hələ ki, bugünə qədər hüquqdan daha üstün bir çərçivə, tənzimləyici mexanizm nəzərdə tutulmuyor. Nə zaman mexanizm nəzərdə tutularsa, ona uyğun da şübhəsiz ki, davranmaq mümkündür. Məhz bütün bu baş vermiş hadisələrə baxanda, eləcə də həmin o hadisəni törədən şəxslərin siyasına baxanda, başa düşmək ki, bəli, iş gedir dövlət.
öz qanunu, xüsusi xidmət orqanları eyni zamanda dövlətçiliyin arxasında dayanır və işini görür. Amma bloklara böləndə bəlli olur ki, bir qisim insanlar var ki, sosial şəbəkədə sadəcə nə etdiyini bilmir, anlamır, sanki anlaqsız vəziyyətdədir. İkinci bir qrup insan bunu bilərəkdən edir, amma düşünür ki, məhz belə eləsən bu məsələ düzələ bilər. Üçüncü qrupda bəlli məsələdə o düşmənin dəyirmanına sökənlərdir ki, onlar var. Və bunların hər biri də araşdırılanda onların arxasında nələrin gizləndiyini görmək mümkündür. Mənim üçün ən təhlükəli məqam burada nə etdiyini anlamayan şəxslərdir. Və məhz onlara qarşı hansısa bir cəza tədbirləri və yaxud hansısa bir hüquqi tədbirlər görüləndə dərhal həmin şəxslər özlərini hüquqlarını pozulmuş kimi sayırlar. Hərçənd ki, yenə deyirəm, 100% aydın məsələdir ki, silahlı qüvvələrlə bağlı hansısa bir informasiyanı paylaşmaq artıq dövlət sirrini yaymaqdır. Tamamilə haqlısınız və böldüyünüz o qruplar da tamamilə reallıqlı əks etdirir. Amma başqa bir faktor diqqət mənim ondan ibarətdir ki, bilməmək insanı məsuliyyətdən azad eləmir. Yəni, əgər sən hər hansı bir addımı atmışsansa, eyni addımı tutaq ki, real həyatda da ata bilərdin, ona görə məsuliyyət daşıya bilərdin və sən bunu sosial şəbəkədə atmışsan, bunun üçün bilməmək bəhanələrini gətirmək düşünürəm ki, qətiyyən yol verməzdir. Digər tərəfdən cəzanın bütün dünyada ən böyük fəlsəfəsi onun çəkindiricilik tərəfidir. Yəni, cəmiyyətə verdiyi mesajdır. Yəni, bir insan qaydaları pozursa, ictimai maraqlara zərbə vurursa, təhlükə yaradırsa, ona qarşı tətbiq olunan cəza yalnız onun üçün müəyyən məhdudiyyətlərin yaradılması deyil. Eyni zamanda bütövlükdə cəmiyyətə verilən mesajdır ki, bunları, bu qırmızı cizgiləri keçmək olmaz. Ordu məsələlərinə gəldikdə isə silahlı qüvvələrlə bağlı bütövlükdə, xüsusilə də indiki şəraitdə silahlı qüvvələrimizin nüfuzdan düşməsinə xidmət eləyən, onu zəif göstərən və bu düşmənin daxili auditoriyasına belə deyək, Azərbaycanın əleyhinə negativ mesajlar verən fikirlərin səsləndirilməsi də Azərbaycana qarşı əslində düşmənçilik elementləri. Bunu bilməyərəkdən edirsən, bilərəkdən edirsən, bu artıq insanı məsuliyyətdən azad eləmir. Digər tərəfdən də hər bir insanın düşünmək, ən elementar şeylər haqqında düşünmək imkanları var. Yəni, çox sadə bir şeydir. Azərbaycan ordusu qalib gəlib və yenə də düşmən təhdidlərindən əl çəkmir və bildiyiniz kimi, mütəmadi olaraq biz yenə də təmas xəttində qoşunların ateşkəsin pozulduğunun şahidi oluruq. Belə olduğu şəhərdində sən bu dövlətin vətəndaşısan, bu dövlətin ərazi bütövlüyü uğrunda vuruşan sənin qohumundur, əqrabandır, qohumlarındır və bütün bu insanların üçün sən təhdid yaradırsan. Yəni, bunu dərk etməmək, yəni bu qədər bir çətindir. Anlamaq o qədər çətindir. Çox sadə bir həqiqətdir ortalıqda. Və bu halda mən bunu bilmirdim, bunu eləmək olduğunu, mümkün olduğunu bilmirdim. Bilirsiniz, bu sadəcə bəhanədən başqa bir şey deyil. Burada başqa bir faktorlar da var. Bəziləri bunu mən daha çox bilirəm. Bilirsiniz, müharibə dövründə də belə şeylərə rast gəlirdik və çox hallarda da inandırıcı qabiliyyətin deməli, artırılması üçün, inandırıcılığın artırılması üçün müxtəlif bəhanələr də uydururdular. Həmin dövrdə lətifələr də yaradılmışdır ki, qonşumun əmsi nəvəsinin bibisi uşağı dedi, ona da qonşusu deyib, filan yerdə filan hadisə baş verib. Yəni, heç bir mexanizmi olmayan, əsası olmayan, heç bir fakta söhkənməyən məlumatların yayılması və təsir olsun ki, bəzən bu media segmentində də, özünü təşəkkür hesab eləyən media segmentində də yaranır. Baxımdan da bütün bunların tənzimlənməsinin yolu birinci növbədə şübhəsiz ki, media savadlığının artılmasıdır. Yəni, biz söhbət təkcə bu məlumatları yayanlar haqqında deyil, eyni zamanda biz məlumatları oxuyan insanlar haqqında düşünməliyik. Fake xəbərləri, real xəbərlərdən, gerçək xəbərlərdən seçmə məsələsini ortaya qoymalıq. Deyim ki, artıq bu uzun müddətdir ki, siz də bilirsiniz, dünyada müzakirə olunan ciddi problemlərdən biridir beynəlxalq səviyyədə və bir neçə bundan qabaq Avropa Şurası Parlament Assambleyasında bir qətnaməsi vardır tövsiyə xarakterli ki, yalnız rəsmi mənbələrə, yalnız etibar
varlı informasiya mənbələrinə söykənən paylaşımlara diqqət edin və onları paylaşın. Bu bütövlükdə Avropa məkanına edilən bir müraciət idi mahiyyəti etibarilə. Bu istiqamətdə media savadlığının artırılması, bir iki qanunvericilikdən ileri gələn məsələlər də var media haqqında qanunda xüsusi olaraq yer alıb. Orta məktəbdən, daha kiçik yaşlardan başlayaraq insanın artıq doğrunu yalandan seçməyi müəyyənləşdirən bir və onun şəxsi informasiya təhlükəsizliyini təmin edən bir hazırlık prosesi keçməlidir ki, o gələcəkdə artıq gələcəyin heç olmasa bir daha ayıq vətəndaşlarını formalaşdıra və yetişdirə bilir. Digər tərəfi də qeyd etdiyimiz kimi hüquqi çəkindiricilik məsələsidir. Üçüncü faktor da peşəkar medianın çəkisinin artırılması, cazibədarlığının artırılması və daha aktiv, daha fəal, daha dinamik bir segmentdə çevrilməsi məsələsi də gündəmə gəlib. Artıq bu istiqamətdə də bildiyiniz kimi müəyyən tədbirlər həyata keçirilir. Amma bu uzun müddətli bir prosesdir. Qısa zaman kəsiyində bütün problemlərin həllinin həll olması qeyri-mümkün görülür. Və indiki şəraitdə ən doğru seçim qanunvericilikdə yaranan bütün normaların geç-şərtsiz tətbiqindən ibarət. Məhz Mətbuat Şurasında bu istiqamətdə müzakirələr getdi və hətta təhsillərdə birbaşa efirdə də mən baxırdım, ciddi fikir mübadilələri aparırdı. Hansı qərara gəlindi, hansı istiqamətdə bundan sonra biz də mətbuat işçiləri olaraq işləməliyik və hansı istiqamətdə bizim işimiz daha effektiv olar ki, o fake newsların və eləcə də ya vəlvələdən, ya zəlzələdən bilərək və ya bilməyərək belə məlumatları yayanlarla effektiv mübarizə üsulu var, bəlli məsələdir. Qanun, mexanizm işləyir. Amma eyni zamanda həqiqətən də bizim də özümüzə hansısa bir məsuliyyət düşür. Çünki adlarına baxırsan saytların və həmin saytların belə təəssürat yaradır ki, 2-3 notebook-u kreditə götürmək imkanın varsa, sən artıq sayt aça bilərsən. Vəssalam. Mətbuat Şurasındakı müzakirələrdə tamamilə fərqli fikirlər səsləndirildi və ümumiyyətlə peşəkar media nümayəndələri bu məsələlərdə iki yanaşma ortaya qoyurlar. Birinci yanaşma təbii ki, hüququn aliliyi təmin olunmalıdır və digər faktor isə söz və fikir azadlığını məhdudlaşdıran faktorlar və inzibati addımlar olmamalıdır. Təbii ki, bu müxtəlif fikir mübadiləsində müxtəlif fikirlərin ortaya çıxması normal qəbul olunur. Mən subyektiv olaraq məsələyə öz münasibətimi daha öncə də bildirdim. Mən əslində hüquqi tənzimləmələrin maksimal bir şəkildə həyata keçirilməsinin tərəfdarıyam. Çünki digər istiqamətdə həyata keçiriləcək tədbirlər üçün tutaq ki, marifləndirmə prosesidir, çəkindirici faktorlardır, medianın cazibədarlığının artırılması və s. və s. məsələlərin həyata keçirilməsi üçün daha uzun zaman lazımdır. Amma o uzun zamana kimi bütün bu böyük nəhəng bir informasiya məkanını xaosun ötəsində buraxmaq olmaz. Yəni, gözləyək ki, biz nə zamansa insanlar daha məsuliyyətli olacaqlar və daha məsuliyyətli davranacaqlar cəmiyyətdə, cəmiyyətin maraqlarına münasibətdə. Bunun üçün kifayət qədər uzun vaxt lazım gələcək. O baxımdan da bu uzun zaman kəsiyinə qədər hüquqi mexanizmlərin tətbiq olunması və bəzən də sərt şəkildə tətbiq olunması vacib şərtlərdən biridir. Çünki daha öncə də qeyd etdiyin kimi məsələnin çəkindiricilik tərəfi də var və belə məsələlərdə daha güzəşsiz davranmağın, yəni deyirəm, subyektiv fikrini tərəfdarıyam. Deməli, belə onu da düşünmək olar ki, media haqqında qanunun özünün sərt üzü işə düşməlidir və belə hətta fake saytların belə, bir fake news var, bir də o, həmin o, faktiki o fake saytların belə fake jurnalistlərin yaranmasının qarşısını sərt şəkildə almaq lazımdır. Çünki əslində çərçivələr müəyyənləşdirilib və düşünürəm ki, media haqqında qanun mahiyyət etibarilə tam işə düşəndən sonra onun müəyyənləşdirdiyi hüquqi sərhədlər, hüquqi platforma imkan verir ki, peşəkar media ilə qeyri-peşəkar medianın və yaxud mediadan öz maraqları üçün, korporativ maraqları üçün şantaj və yaxud kimlərsə dələduzluq etmək üçün kimlərsə qarşı istifadə edən deməli, resurslar fərqlənsin. Yəni, peşəkar media bir komanda şəklində fəaliyyət göstərilməlidir, oturacaq yeri olmalıdır və bütün o prinsiplərə əməl etməlidir, resurs da olmalıdır. Yəni, bu media subyektidir mahiyyət etibarilə. Fərd kimi ola bilsin ki, kimlər
edərsə, fərdi qaydada blogger kimi fəaliyyət göstərsinlər, çalışsınlar. Buna heç kim maniye yaratmır. Amma tamamilə başqa fərqli məqsədlər naminə, yəni qeyri-legal yollarla mediyaya, mediyadan vəsait qazanmaq üçün istifadə edən insanların qarşısı digər sahələrdə olduğu kimi alınmalıdır. Təsəvvür edin ki, hər hansı bir tutaq ki, digər sahənin bir əməkdaşı, həkim və ya polis əməkdaşı öz vəsiqəsindən istifadə edərək cinayət əməli törədəndə ona qarşı hansı cəzalar tətbiq olunur? Ona deyirlər ki, sən söz azadlığın var və ya filan. Yəni burada da eyni formada tətbiq olunmalıdır. Cinayətə münasibətdə söz azadlığı, fikir və deməli ifadə azadlığı məsələləri kimi bəhanələr gətirmək doğru yanaşma deyil. Bu cəmiyyətin maraqlarına xidmət eləmir. Bu məsuliyyətsiz sözün meydan almasına, bu məsuliyyətsiz davranışların presedent yaratmasına gətirib çıxaran bir amildir. Yəni bir məsələ bir insanın davranışı, uzun illər boyu davranışı əgər deməli cəzasızlıq mühitinin mövcudluğuna zəmin yaradırsa və bir cəzasızlıq sindromu formalaşdırılırsa, təbii ki, pis davranışlar bildiyiniz kimi daha yoluxdurucu olur və bu davamlı şəkildə daha arta-arta kütləvi şəkildə davam edir. Çünki insanlar özlərini cəzasız qalacaqlarını düşünürlər və eyni zamanda özünü media adlandıran bəzi o subyektlər də həmçinin cəzasız qalacaqlarını düşünürlər. Söz azadlığı, fikir azadlığı çətir altında gizlənib cinayət əməllərini davam etdirəcək. O baxımdan da digər sahələrin, digər peşələrin deməli nümayəndələrinə münasibətdə, əgər onlar cinayət əməli törədirsə, yaxud inzibati xətaya yol verirsə, hansı davranış ortaya qoyulursa, bu deməli digərlərinə də jurnalistlərə və ya qeyri-jurnalistlərə söz və fikir azadlığından sui-istifadə edilənlərə də eyni davranış ortaya qoyulur. Ən azı bu konstitusion normadır. Konstitusiya qarşısında qanunlar qarşısında bütün Azərbaycan vətəndaşları bərabərdir. Azərbaycan konstitusiyasında yazılmayıb ki, sən jurnalistsən və yaxud sən həkimsən, sənin hüquqların fərqli olmalıdır. Yox, qəti, bu istiqamətə həqiqətən lazım. Dəmir yumruq deyəsən burada da olmalıdır. Hər yerdə olmalıdır. Minnətdaram sənə. Çox sağ olun Elçin mənim, uğurlar. Sağ olun. Mətbuat Şurası İdarə Heyətinin üzvü əməkdar jurnalist Elçin Mirzəbəyli Real İnterdə qulağımız idi və bir məqamı yenə də yadınıza salmaq istəyirəm. Söhbət 2014-cü ildə ölkə prezidentinin imzaladığı sərəncamdan gedir. Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Ermənistan Respublikası Silahlı Qüvvələrlə təmas xəttində bəzi təhlükəsizlik tədbirləri haqqında. Çox məsləhət görərdim ki, internetdən bu sərəncamı tapıb oxuyasınız və mütləq 4.2-ci maddəyə, eləcə də 5-ci maddəyə xüsusi fikir verəsiniz. Məhz bu maddələr bizim bu istiqamətdə işimizi tənzimləyir. Kimsə deyə bilər ki, 14-cü ildə artıq müharibə bitir. Bəli, müharibə bitir, bəli. Məhz bəlkə də bu sərəncamın da hesabına biz bu istiqamətdə Qarabağda qələbə qazanmışıq. Amma sərəncam öz qüvvəsini itirməyib. Ələ xüsus da bizə aid olan 4.2-ci maddə ümumiyyətlə bu dəqiqə çox prioritet bir məsələdir. Və çox məsləhət görərdim ki, yenə də deyirəm, həmin o sərəncamı oxuyasınız. Bax, onda məsuliyyətin nə olduğunu istədi-istəmədi, hansısa materialı ordu ilə bağlı paylaşan şəxslər məsuliyyətin nə olduğunu çox gözəl başa düşə bilər. Salamat qalın, əsası odur.